بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وأشهد أن لا إله إلا الله وحده لا شريك له وتولى الصالحين وأشهد أن محمدا عبده ورسوله وصلى الله عليه وسلم صلاة وسلاما دائمين متلازمين إلى يوم الدين اللهم انفعني بما علمتنا وعلمني ما ينفعني وزدني علما رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي Demə, qardaşlar keçirik 65-ci dərsdə. 64-də nə idi? Hansı qədəri? İncar edənlər haqqında. Nəzib Peygamber sallallahu əleyhi və səlləm buyurur. Allah Subhanahu dəl üç dəfə qələmi yaratdı və ona dedi: "Yaz." Qələm də dedi: "Nə yazım? Ey Rəbbim, nə yazım? Deyəkamətə qədər olan hər bir şeyi yaz. Yəni qədərdə nə var, nə olacaq, nə baş verəcək, hamsını yaz. Ondan artıq qədərlərə rədd edir ki, Allah Subhanahu va taala ilə insan yaranmamışdan öncə onun bütün nə olacaq, qiyamətə qədər hamısı nədir? Qədər də var. Sonra dedik ki, bu 4 şeyə iman gətirlərsə də artıq qədərə iman gətirmiş kimdir? Allah Subhanahu taala hər şeyi bilməsi, onu yazması Allah bunda hər şeyin yaratması və onu qədər eləndirməsi və Allah Subhanahu va Taala istədiyi vaxtı baş verib və istədiyi vaxtda nədir? Olmaması, baş verməməsi. Növbəti bəbdə Şeyx Rəhiməhullah çatdırır ki, və bu məgə fi musavirin. Hansı ki, surət yaradanlar haqqında və yaxud da belə deyək, surət çəkənlər haqqında. يعني، دهدا، بشرة شملة عندي شيء، شرط سلسلة عندها، مثلاً لي، بببلوم منا بحثت. أبي هريرة رضي الله عنه قال قال رسول الله صلى الله عليه وسلم ومن أظلم ممن ذهب يخلق كخلقه فليخلق ذرة أو ليخلق حبة أو ليخلق شعيرة قال مسلم رواه عن هذا. Abu Hurayra canan hadisdə Peyğəmbər sallallahu alayhi və sallam buyurub: Allah spantala deyib. Mənim xalq etdiyim, yəni yaratdığım kimi bir şey xəlg edən, yəni kim mənim yaratdığım kimi bir şey yaradarsa və ya xəlg edərsə də <coughs> və bunu istəyənlərdən daha zalim kim ola bilər? Onlar bacarırsa da, yani gücü çatırsa da bir zerrə, zerrə dedikdə yan yəni, nədir? E, hansı ki alimlər gətirir ki onu var nəmlə, nəmlə nə qarışqı var, ondan da kiçik olan zerrə. Yəni zerrə təhad da onun nədir? Kiçikdir. Yəni cüzləri çatırsa bunu yaratsın. Ya buğda deyə, yəni, ya buğda, ya arpa dənəsi nədir? Yaratsınlar. Habbəti nədir? Buğda. Şair atan Hansıcə bu sinifə daxil olanlardandır. Yəni burada əsas nədir? Yəni təbiş şəhri geniş şəkildə gələcəkdir. Yəni ki, Allah Subhanahu va Taala bunu nədir? Şiddətli şərtlər nədir qonduyur. O şəxs ki, onunçu şəkil çəkir, qarışqa və ya uğda və sər və illəx. Bu nədir? Yəni böyük nədir? Xatalardan, günahlardandır. Yəni, geniş şəkildə inşallah ki, bunlara gələcəkdir. Vələhuma an'aşa radiyallahu anha anna rasulullah sallallahu alayhi ve sellem qal 10 radiyallahu anha anca həndisdə peyğəmbər sallallahu alayhi ve sellem buyurub əşeddun nās 'azābə yawməl qiyāmə insanların qiyamət günü ən şiddətli şəkildə əzab çəkənlərindən hansılər ki, -e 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 ki udahilū nabikhəllahi onlar Allah subhənu ve təala yartdıqlarını E, bənzətməklə, yəni bənzədərək ocu yaradanlardır. Ocu seçənlərdir və ya hələ ona bənzədənlərdir. Bu adətən hamısı geniş şəkildə gələcək şərhi. Vələhum an İbn Abbasın səmiə turasulillahi sallallahu alayhi və sallam. Yəqul İbn Abbasən radiyallahu anhu cəlan hədisdə deyir ki, eşitdim peyğəmbər sallallahu alayhi və sallam. E, deyir, e, kullu musabirin fi'n nar, hər bir şəkil seçən cəhənnəmdədir yəcələhu və yaqta yəcələhu bikull surətun sawəha nəfsun yuəzəbə bihə fi cehənnəm yəni orada onun o yaratdığı hansılar ki hər birinə surət yəni ruh veriləcək və o ruhlar hansı ki ona nədir orada əzəb verəcəkdir yaratdı bu dünyada hansı yaratdıdı qiyamət gününə yəni oğurluqlar ona əzab verəcəkdir. Allah qorusun. Vələhum anhum marfuan. Mən surə surətə fi dunya kullif ay yenfuxa. فيها روحا وليس بنافخ. Bu gün dünyada hansı ki surət çəkənlər, yəni şəkil çəkənlər qiyamət gününə onlara indi çəkdiklərinizə ruh verin. Yəni bir məna yəni desək yaradın deyəcək. Onlar nə də ona ruh üfürə bilməyəcəklər. Təbii ki, buna şəfq yoxdur ki, onu üfürə bilməzlər. Valı <coughs> Müslimun an Əbiy Heyyac, Müslim necə nəzdə hansı Əbiy Heyyac rivayət elir. Qali Aliyun, Mənədir Aliye radiyallahu dedişi, "Ələ əbəsuka alə ma ba'əthəni aləy rasulullah sallallahu alayhi və sallam. Səni elə bir yerə göndərəm hansı ki, ə, Allah rasulu mənimlə ora göndərmişdir. Əllə tədəə surətan illə taməstəha vələ qəbrən məşrifə illə səvəytəha. Yəni bu nə deyir? E, Gördüyün bütün dey surətləri şəkilləri məhvelə və qəbrlər də yerlə bir elə. Yəni yerlə bir elə demək yəni taxt məhvelə demək deyil. Yəni nə deməkdir? İnşallah o da geniş şəkildə gələcəkdir. Şərh Yəni müəllif e, bu bəbə bəyan edir ki, təsvirə e, min cümlə-i kebərləri ki, təqdihi təvhid. Müəllif Rəhiməhullah bu bəbdə bəyan edir ki, yəni hansı ki, şəkil cümlətə deyilir ki, yəni ki, hər bir növü böyük kəbərdir, yəni böyük günahlardandır. Ə burda qısa olaraq deyim ki, bəzi alimlərdə burada ixtilaf var. Hansını çəkmək olar, hansını çəkmək olmaz. İnşallah yaxın ki olmasa bunu faydalı olaraq deyək. Əgər şərhdə yoxsa. Bu hansı ki, əllət etəqdahu tu fit-tawhid, bu təvfitə belə deyək, zərər gətirir və yoxsa naqisləşdirir və yoxsa zəiflədir. O tardu fa'ilil qadabilə və nər bunu edən deyir Allah subhanahu va taala ona qəzəplənir qəzəb olur və o cəhənnəmdə olur. Watan qusu imanıhu və tad'ufu onun imanı zəifliyir və nə deyir naqisləşir. Wal musawwirun şəkil seçənlər kimlərdir? Humullezine yuda'i bi khalqillah fi taswirihaywanat. Onlar hansılar ki, Allah subhanahu va taala yaratdıqlarını şəkildədir bənzədirlər. Yəni şəkil çəkərək Allah Sübhana və Taala yaratdıqlarına bənzədirlər. Sawan bilyat Məsələn el və ya bir ayətdə canlı bir şeyin təsviri olarsa və hər hansı bir ələt nə olursa olsun, o şeyə ki nədir? Ruh verilir, ruh sahibidir. Demək ruh sahibi olan hər bir məxluqu çəkmək Artıq Allah subhanahu va taala e, hansı Allah subhanahu cəllaluhu -cəl -cəl çəkdiyinə, yəni yaratdığına e, bənzətmək hüqumundadır. Yəni hansı çeşeyin və muradında odur ki, yuda ilə qəsd oluna, yəni bənzətmək nədir? Demək, hər bir qayda olaraq e, ruhu olan bir məxluqun şəkilini çəkmək Allah subhanə və təala yarattığına bənzətmək hökmündədir. Fərqi yoxdur, el olsun və ya hətta hər hansı bir heyvanın şəkli və ya hətta el olsun fərqi yoxdur. Hədisə gəldik kimi mən mən avvamimə zəhəbə yəxluqa xalqı. Ondan zalim kim ola bilər ki, mənim yaratdığım kimiini yaradır? Yəni hədisin əvvəlini gətirib Bu istifham mənfi burdakı istifhamdır, yəni hansısa sual nədə atılır, yəni qaydaya uyğun olaraq bu nəfi, yəni inkara davət edir. Yəni la ehada adlum mimman amil hada əml və hada amil. Yəni bu şəxsdən daha zalim kimsə ola bilməz. O bunu əməl edir və ya hətta yerinə yetirir. Həmçinin o fəildə, onu edən. Edən وَمَل اِذَنْ بُأَمَل وَيَا أَمَل اِيدَنْدَن دَه زالِم چُ اولا بِلَر قِس اولورق يانئ مَنَاجي تَرْجُمƏ بُدُور وَل مُراد تَحْذِيرُ وَالتَّنْفِيرُ مِنْ هَذَا الْأَعْمَال گَاسْتُونْلَان يانئ هَدَف İSTƏY QAYƏ NİŞAN BURDA NƏDİR UZAQLAŞMAQ QAÇINMAQ BU ƏMƏLDƏN olaraq. Və bu üslub cəfi Quranda fi məvadi bu cür üslublar də Quranda bir neçə mövzuda gəlibdir. Və məən avlan min mənfitara aləllah li kəzibə. Məsələn, ə, Allaha qarşı yalan uyduran və ya onun ayələrini yalan hesab edən şəxslər və ya hesab edəndən və ya hesab edən kimsədən bunlar hər hansı bir məna aldı, daha zalim kim ola bilər? Ya xluqa xalqı dedikdə, yəni e, yusawru kat taswir, yəni o dey şəklini çəkir, necə ki Allah subhanu təala deyir, yəni mən çəkdiyim, yəni mən yaratdığım kimi. Yəni mənası odur ki, o şəkil ona bənzər şəkildə çəkilir. Və in kanat indahum quwwa, əgər də onda o qüvvət varsa, hədisə uyğun, hətin şərhi gətirəcəyəm. Fayaxluqa zarratan yakun laha sifatu zarr min lə, min al-aql və al-mash və qeyrə. Yen yəni deyir, əgər onda o qüvvət varsa da, yəni mən yaratdığım kimi yaradır, yəni o şəkli o cür çəkirsə də, hansı ki o sifəti, o şəkli mən vermişəm ona. Hansı ki Allah Subhanahu hədisdə buyurduğu kimi o cür deyir ona yaratsın, o sifəti versin və ona necə yerdiyini və o ağıl versin. Vahiya ma sagriha fahiya hayvanu ajeeb. Yəni bu hırda heyvanını misal çəkmədə yəni necədir? təəccüplü. təəccüplü heç nə yoxdur. yəni burada niyə Allah subhana və təala kiçik heyvanı və ən kiçik buğdanı, yəni çi bitkini misal çəkdi? ona görə ki, əgər bu kiçik əsər yəni gətirir ki, əgər bu kiçik heyvanı, yəni qarışqanı və ən kiçik buğdanı sən yarada bilmirsənsə, ey qol böyhləri necə yaradıq ağıl verə bilərsən. Ona görə də bu dəhşətli şəkildə nədir? məzzəmmətlenil və bəʿid və şiddətlidir. Fa inkanu yaʿcizuna fi cemad və nabad əcədisən deyir. Ağıçsənsə bucur. Yəni hansı ki bu, yani, bu bitkilərdən birini yaratmağa və fə keyfə fil hayvan onda da heyvanları necə deyir? Nədir? Dey? Yarada bilərsən. وَلَهُمْ عَذَابٌ مَرْفُوعٌ يَشِدُّ النَّاسُ عَذَابَ يَوْمِ الْقِيَامَةِ الَّذِينَ يُضَاحِنُونَ فِي بِخَلْقِ اللَّهِ إِنَّ الْإِنْسَانَ أَنَّ شِدَّتَ لَهُ شِدَّةَ عَذَابِ تَشَكَّنِ الْقِيَامَةِ يَوْمَ ən dəhşətli əzab veriləni qiyamət günü bunlar hamısı eyni məna aldı hansı ki Allah subhana taala yaratdığına nədi bənzədənlərdir وَلَهُمْ أَنِ ابْنُ عَبَّاسٍ مَرْفُوعًا كُلُّ مُسَافِرٍ فِي النَّارِ يُجْعَلُ لَهُ بِكُلِّ صَوْلَةٍ قِيَامَةٌ حَنَسِ كİ O şəxslər ki cehannamda yanacaq. Bu dünyada onlar nədir? E, o şəkilləri Allah Subhanahu yarata şəkilləri bənzədirdilər. Qısalaraq bu həncərlərin hamısının gələcəyində onun şərhinə gətirir çiçək. Vaqad əcmə uləma alə anə təsvira lizavāt al-ərwāhi min al-kəbāl və muharrəmə idə kənə lehul. İbn Məsrəhimehullah şərh edərək gətirir ki, alimlər burada icma edib çi hər bir ruh sahibi şəkilini çəkmək böyük günahlardandır. Əgər onda deyə kölgə varsa. Kölgə qəsdənə, yəni yeri, yeri hər zaman kölgəsi düşür. Ayaqdakı böyük bəzi şəxslərə gətirir ki, burada qəsdənə, yəni ki ruhdur. Yəni bu varsa da, yəni qısa olaraq desək, ruh varsa da artıq nədir? O, o haramdır. Onların hər biri haramdır. Amma ite kana lam yakun lahu waghairu al-ajr dirum duz yani cöl göyə ya, ruh yoxdursa suvari fi jid chudran yani divarlar alvah yani taxta və ya ota ki başqa bir şey ləbis, yani örtüçlər, və la malabis yani kim paltarlar örtüklər və ghayruha və bundan başqaları faqat rax fi hada bazı tabiin amma bazı tabiinlər mümkün olduğunu icazə verir. Yəni məsələn deyək ki, uşağa paltar alsan üstündə hansı bacardığınız qədər bacardığınız qədər olmayan almaq lazımdır. Yəni varsa da onun adiatı yoxdur ana. Baxırsan ki, məsələn quş şəkli var və sair və ilıq. Bu dəqiq hər bir paltarda var. Yəni bacardığın qədər çəkinmək lazımdır. Ayaqda hansısa bir örtüy alırsan, yorğan örtüyü, baloncqlı örtüyü vəsə yəni, də örtüyü. Baxırsan ki, yəni üstündə şəkillər var çalışdığın qədər olmayan almaq lazımdır, gül şəkilli və s. və ailə məçi olanda da qaçınmaq lazımdır. Kütn səhətə qədər. Olarsa da olmayan yerdə almaqda artıq problem yoxdur. Sonra gətiririk. Wa ejma'a ummat al-arba'a wal-jumhur. Ala anna muharram aydan kalla ladahu zillu wa hadha huwa sawa'. <coughs> Həmçinin cəmiyyətdə 4 dənə böyük alimlərdən gətiririk ki, ə üstündə ruhu olan şəxs ə, olan ə, və ya da kölgəsi olan hansı ki onların şəkilini çəkmək haramdır. Yəni bunu ə, qısa olaq gətirir cumhurda deyir. Yəni heyvanlar və sair vəylə quşlar ləənə ahadisi təmmə kanə le zil və mə la zil çünki ümumi olaraq hədisdə gətirir ki, yəni ki zil olan yəni ruhu olan. Lahu təkmin üstü təsvir şəmsi və geyrə. Yəni ruhu olmayan adiət yoxdur. Məsəl üçün günəş və sərvat çünki onların nədir? Ruhu və yax da çölcə. Deyək ki, qəssondan onda yoxdur. <laughs> və ammə yadullu alə ummuha anə nəbi sallallahu alayhi və səlləm lamma qadima alə ayşə rəziyallahu anha və rəhaha indəha sitran fih təsvir İsə Əşa rədiyəllahu anhu Peyğəmbər sallallahu əleyhi və səlləm Əşa rədiyəllahu anhu gedəndə yanına evinə getdikdə, yəni görürük ki, orada örtükün üzərində şəkil var. Və təğayyara və onu dəyişdirir və qədibə və əsəbləşir. Və qəl və deyir Peyğəmbər sallallahu əleyhi və səlləm in inna əshab hadhihi suvar bu dey şəkilləri çəkən sahibləri yəzdibunə yevmul qiyamə. Qiyamət günü onu əzablanacaqlar. Və yuqəlləhəm onlara deyiləcəkdir əhyu onları dirildin mən xalaqtum hansı cinədir o yaratdıqlarınızı çəkdilərinizi yəni dirildin Allah qorusun həqiqətən də dəhşətli bir məsələdir vasitru leysə fihi şeyun minə zil lakin buna baxmayaraq də de, örtükdir zil hökmündən deyil ruh hökmündə deyil o min cinsi təsvir şems o da şems yəni günəş cinsindəndir hansısa ki günəş cinsi dedikdə yəni misal olaraq gətirirəm onu ayt ola bilər. Yəni ki, canlı deyil də, qısaca desək nədir? Canlı deyil. Düzdür, Ərəb dilinin qramatikasında canlı-cansız getmir, ağlılar və ağlızlar gedir. Yəni ümumi bizim qramatika ilə danışsaq, yəni cansız bir şeydir. Şahsan bəzi alimlər yəni ağaç çəkməyi də icazə vermir. Şümti o da deyir, hansı can var onda baxmayaraq ruh yoxdur. Bizkini də çəkməyə icazə vermir. Ümumi götürülür hədisi. Çünki orada buğda gəlir, ən kiçik buğda. Ənə buğda arpa o sinifdəndirsə, ən kiçik bitkidirsə, demək böyük bitkilər ümumiyyətlə olmaz. Amma bəzi alimlər, yəni onun ruh olmadığını, ruhun olmadığını qəsd qəsd olaraq, yəni gətirilədəyiləcək ruh yoxdur, zil yoxdur, gölgə yoxdur onda, ona görə də onların şəklini çəkməyə bəzi alimlər də iznə verirish. Doğrusun Allah bilir. Vətilə aləyhi mə vaqa yomun fethləmə kan alə kəbətə suwr fə qaddəm ləh Usama ma'an fə mahahu nəbi sallallahu aləyh və salləm vaxtı məscəf fəthində fəttədikdə yəni məscəf fəthi və ya da baş verdikdə belə daha doğrudur kəbənin üzərində deyir şəkil var idi <coughs> Usam aradi Allah deyir, qatrora və peyğəmbər (s.ə.m.) onu silməyə əmr etdi. Yəni ki, o sildi. Peyğəmbər (s.ə.m.) ondan deyil, sildirdi. Fel vacibul hadaru min hada və en yebta'ida al-mu'min an hada muharramat. O gəldir ki, möminə vacibdir ki, bu şeydən uzaqlaşıb ondan qaçsın bu cür haramlardan. Ve yajibu izalatuha vacibdir. İzal yəni uzaqlaşsın ondan. Ətlaf wa on tələffəsən, yəni ki, varsada silsin tələffələsin, yəni ki, bucür alimlər gətirir ki, tamamilə uzaq, yəni onun nə qədər qorxulu olduğu, haq, olduğundan dolayı, nə haramın, günahının yüksək olduğundan ə, bu şeyləri, yəni hansı ki, şiddətli şəkildə gətirirlər. Qaçın, uzaqlaş, sil, tələf et və sair və ilə. Wala qabramu mushfa illə savaytahu Əl-Rodiun hansına gəldikdə isə ə, deyir ki, səhabə mənə deyir bu şeyi dedi, panj peyğəmbər sallallahu əleyhi və səlləm mənə göndərdi, sənə ola göndərimik. Ə, şəkilləri sil və qəbrləri düzət. Ordadakı mushrifən illə səvətlə qəbrləri dağıdı düzətdikdə, yəni ki, böyük qəbrləri mushrifən murtafiən mənasındadır. Ərəbcə dil qramatikasında, yəni <coughs> mütradif dedikdə, yəni sinonim, müşrifən, murtəfiən, yəni qalqın, hündür olan, böyük olan, nə qədər qəbir varsa onları deyir yer səviyyəsində elə. Yəni dağğın o məna o deyil ki, altı üstə elə məhvelə qəbri, yey və ayaqdakı içəridə olan cəsəd çıxartdılar və sairə var. Elə, yəni zahirən elə başa düşülməsin. Qəss olan nədir? Yerlə bərabərdir. Yəni burdan da dəlildir ki, Artıq bu haram babından gəlibdi. Haram babından gəldiyinə görə gəbirləri e, böyük qaldırmaq, başdaşları böyük qaldırmaq haramdır. Çünki burada artıq bu bab haram babından danışılır. Haram nə varsa ordan gedir. Çünki e, bu niyyət gəsi olaraq gətirdi. E, Orda şək yoxdur ki, başdaşlarına şəkillər vurulur. Bu da böyük fəsada törədir əsətlər törədir. Niyə? Şeyx açıqlayaq gətirici Peygəmbər sallallahu əleyhi və səlləm həndisini: "Laqad nahə nəbi sallallahu alayhi və səlləm anil bina'i ala qubur." Peyğəmbər sallallahu alayhi və səlləm deyir, qəbrlərin üzərində bina tikməyi qadağan etdi. Niyə? Li'annahu min wasail şirk. Çünkidir o, şirklə vasilədir. Və kəzəlikə və buna görə də və həmçinin suvar min wasail şirk və də surə, yəni şəkillər də nədir? Şirkə və vasitədir. Və innə muməlinə aləyi şəkü fi fiyy qawmin ruhin bəsabəb hazi suvar. Sünc deyir Nuh aləysəlamın gövümü bu cür şəkillərdən dolayı nədir? Şirkə düşməyə səbəb oldu. Yəni bu cür şeylər, şəkillər vasitə oldu ki, onların nədir? Şirkə düşməyinə. Demə ki, burada artıq iki cinsi nə olunur? Var Vasayun, Vataniyun hansı şəkildə? Ət qoyub ibadətindən və də var, hansı ki daşa ağaca ibadət edənlər. Və hər hansı ikisi eyni babdandır. Amma ma it'allaqu bima waga hada al-ayyam min al-haja ila suwar, hada yqayd bqayt w min bab al-ikra, iza ittara al-insan ila zalik veyefəlehu və huve kə kərha lehu kəsurə lə hifizətə nufus və məşbəzəlik. Ab bu günkü günümüzdə də deyir bəzi şeylər baş verir ki, hansı ki artıq orada ehtiyac var şəkil çəkib qoymağa. O da deyir ki, şəhət gətirir ki, məsələn şümdür pasportlar, hansı pasportda, pasportlara ə, kimliyə ə, burada artıq deyir ikraqdır. Düzdür, ikraq olmağına, yəni ki bəyinilməyən bir şeydir, amma məcbur olduğundan idə iqdarla gətirir, yəni iqtarı əcbara mənasındağı, yəni məcbur insan olduğu halda artıq bunu edir. Yəni edir, bu artıq o babdan deyil. Həmçinin Şeyx Seymin Rəhiməhullah Aqidatu Ehli Sünnə vəl-Cəməat kitabında gətirir ki, Ehli Sünnə vəl-Cəməat həqiqəti kitabında foto aparatla çəkilən və ya telefonla çəkilən şəkillər musavirin sinifindən deyil. Çünki də rolun deyil, özün çəkmirsən, fotobarat çəkir. Bu da alimlərin bir fikridir, şübhə yoxdur, amma ən üstün rəyi odur ki, necə İvrin Şəh Xalbanova başqalarına gətirəcəyi rahimlə foto aparat da sinifdəndir. Fotobaratdan. Yəni belə şəkil çəkən aparat hər bir hansı telefon olsun, aparatın özü olsun və sar vəlaq o sinifdəndir. Bilgis mali mi səndədir, o sinifdən gəlmir. Nədir? Alim arasında ixtilafdır. Yəni çalışmaq lazımdır bir bazaca möhkəm olmaq üçün biraz ağır götürmək. Ağır şeyləri götürmək ki, hansısa artıq dinində möhkəm olmaq üçün ağır şeyləri götürmək daha yaxşıdır. Dursun Allah bilir. Və həmçinin faydalardan gətirir ki, va su varu tam la dukhul malaike kema fil hadis sahih. Cəssəd səhəd səcənin cümlə şəklin olduğu yerdə mələklərin daxil olmasına məna verir. Yəni şəkil olan yerdə mələklər daxil olmur. Va yustetlen min zalike makanin mumtahinan. Burada dey, nədir? İstisna nədir? O şeylərdə ki ə, iş yerlərində və yax da döşəklərin üzərində və yax da hansa bir E, gedirsən yerdir deyək ki e, yol boyunca getsən bir dən yeməkxanaya gəlsən şəkilzat hər yer doludur. Yəni ki sən artıq istisnadsan. Səndə nə aslı olmayan bir şeydir. Onlar ya artıq sənin üçün e, günah deyil inşallah ki e, ayaq doğurda namaz qıltsan, orada e, mələğin gəlməməyi artıq e, o nəadiyyət yoxdur çox səndən aslı ola bilməyədi. Fəzələ yecuzu təsviri olu kən mumtəhən. Hətta də o yerlər olsun, həmin o yerlər olsun, orada belə, yəni şəkil qoymaq olmasa. Lakin izəkə istu'mela mumtəhən fi'l firaş fəla yəmnə dukhul məlâkə. Lakin deyir, döşəyin üzərində şəkil varsa da, hətta bir deyə xırdə bir quş şəkli qoyulur. Sən onu döşəyin üzünə алып gətirirsən, evə qoysan, orada adiyyət yoxdur məsəliyyə. Orda artıq əmələk mə daxil olur. Çünki orada musafir sinifindən deyil onlar. Çünki onlara icazə verilir. E, Bacardığın qədər uzaqlaşmalsan. Əvvəldə də dedik, almamasan elə şey yox, amma alsan da artıq e, orada belə deyək də mələyin daxil olmama o e, və ya daxil olma, olmama səbəbi yoxdur. Yəni qısa olaraq deyim ki, ə qəsdən atsırsansa da hə hazırcə orada sənin heç bir rolun yoxdur. Rolun var, daha doğrusu orada mələk daxil olmur. Amma sənin rolun yoxdursa da özündən asıl olmayan bir şeylərdirsə də bax gedəsən gücün çatdıqca, bacardığın çatdıqca gənə deyirəm ə, çəkinməlisən. Amma gedirsən ki, nəsə bir şey alsan, görsən ki, başqa imkan yoxdur. Yəni başqa bir şey yoxdur. Ayaq qabalsın üstündə şəkil. Bu gün bütün paltarlarda, öncə də vurulduğum kimi, bütün ayaqqablar, bütün yataq dö döşəkləri, üzləri və sərvaylar, əksəriyyətində şəkillər var. Ən azından ağac şəkli belə olsa, gənə də var. Yəni bu artıq adiyyət yoxdur. Bu yerlərdə namaz ibadətinə na elisə, namaz oxuyursa, oxusansa, artıq inşallah qəramətlə daxil olur. Amma heyvan şəkli, heyvan başı Bilir, bilir, və və l l ki, ə belə şeylər olmaz. Burda mələk nə də daxil olmur. Bir də ruxsənəyə verir, icazə nəyə verilir? Şəhət gətirir ki. Eee Kəma enə kəlbə əlli ləhərs və zərə vəl məşiyə əyəmnə dukhulə mələkə. Biz bilirik ki eee it də olduqda, vaxta köpək belə deyə olduqda mələk daxil olmur. Mələk daxil olmur. Lakin istisnadır nəyə? Qoruyan evi qoruyanda və yaxud obyekti qoruyan və yaxud da ki, çoban iti və yaxud da ov iti, bunlar bu sinifə adiyyəti yoxdur. Bəli ki, qorxursan oğru girməkdən, səbəb olaraq it saxlayırsan, aməl ona görə mələk gəlmə gəlmir, yəni bu nadiadət yoxdur, mələk gəlir. Çünki bunlara şəriət icazə verir. Ona görə də ora inşallah gənədir mələəyin e, daxil olmağına mane olmur. Yəni nahum məzum fi və mürəxə, çünki də orada deyir, artıq icazə verilir. Və istəram bəsatən, yəni ona görə də kilim alırsan, fihi surət, onun üzərində şəkil var əcələhü əsədətan bi oxtacdır üzüyə alırsan ə, onun üzərində də yastığın üzərində şey var şəkil var və də lə yədur bu da həmçində zərər vermir mane olmur mələk daxil olur yəni mələyin daxil olmamasına mane olmasına mane olmur daha doğrusu Allah məalim doğrusu nədir Allah bilir və həmçinin başqa faydalara toxunur şeyx gətirir ki suvar mücahidlərin afgan və daxilətə fi bu elmanyan, çünki cihadı yəqom bidun suvar. Həqiqətən bu şeyxın faydası yerinə düşdü bu gün də bilirsiniz ki, müharibədir. İnşallah ki Allahın izni ilə, Allahın rəhməti ilə müdafiə cihadıdır. Yəni ki bəzi alimlərimiz də deyibdi. Şeyx gətirir ki, şeyx misal olaraq burada öncəki ə Rusiya ilə vurşan Afğanistanın misal gətirir ki, orada də şəkil çəkmək, video çəkməkdir, olmaz. O kədər ki, la yənbağ təsviri <imləri> bi əşrətin video, həmsin deyir. Şəhərlərdə video üzərində bu cürdir. Video çəkmək və ya şəkillər çəkmək olmaz. Sonra cihad deyir. Şəkil şəkilsizdir, baş verir. Ona görə bu gün baxırsınız ki, əskərlər çəkib şəkilləri göndərirlər. Başa düşürük, yəni sevincdən ki, yəni elhamdullah, yəni qələbə qazandığı sevincindən çəkilləri oranı-bulan göndərirlər və ya da burada vurşanları göndərdilər. Bu olmaz. Həm belə dini baxımından bənilməyən bir şeydir və həmçinin ə, həmçinin döyüşün gedişatına, taktikasına belə deyək, təsir edə bilər çox orada yeri bilinə bilər və sair və ailə xono görə də nəsihət disi bir qardaşlara həqiqətən şeyxinin sözü yerinə düşdü video və yaxud da şəkillər çəkib göndərməyin. Həmişə faydalıdan gətirir ki, təhnidul heyvanat la yambag. Heyvanları aşlıb mumiyə edələdə, mumiyə edib qorutmaq olmaz. Ləənəhu idaətu ləmlə bilə faydətə qadə ehtacə bəhə nəsib ansu. Bu çox da faydasız bir şeydir bu. Bir başa deyiz, zay edirsən deyir o hər şey heyvanlardır. Bu gün vardı əşirdir, pələkdir, onun hamısını qurdudular evlərdən asdılar və sair və ilə. Bu gün e, məsələn, hətta onun e, belə deyək də, başqa formalar var ki, e, parçadan tikirlər. Hər yerdə doluşur, pələng, bucuz şeylər qatı şəkildə olmaz. O vaxtlarda qurdudur edirdilər bunu və qadiyə etiqad edirlər bəlkə də kimi eytiqad edir bazı insanlar bəziləri deyir insanların elə etiqad edirlər ki bu batıl bir etiqaddir ki hansı ki onlar deyirlər ki bu cür şeyləri evdə saxlaviydan asmaq cinin girməyinə məhəl olur bu da böyük batıl bir etiqaddır çünki şir və ya hətta aslan gələncinləri cinlərinə baxıb qorxub qaçaqdır bu da yəni hansı ki belədir batıl bir əqidədir və <Ouk> məna bu hər bu hadisə yəşmin sualət təhsilimə digərləri. Yəni bu cür şəkil çəkməyi öyrətmək, bilmək təhsil üçün də var ümiyyətlər, şəkillər çəkirlər, öyrətdirlər insanların şəklini, ağzı bu, burnu bu, insan şəkli çəkirlər öyrətmək üçün də. Bunlar hamısı deyil, olmaz. Bu gün kitablarda da görsən ki, şəkillər var bütün demək olar ki uşağın oxudu kitabların əksəriyyətində nədir? Nə isə nə uşağın böyüklərində hamsında şəkillər var. Bunlar da deyir olmaz. Doğrusunda onlar pillələ sonda bizə heç nə faydalanmadan Es-subhanak Allahumma və bihamdik əşhedü an la ilaha illa entə əstəğfiruk və atūbu ilayk